Sabirabad rayonunun Surxay kent ve Moranlı kentlerinin problemleri ise bitmek, tükenmek bilmir. Kaynar xəttimizde daxil olan müraciətle alaqadar olarak əməkdaşımız Yağub Mehdioğlu sözü gedən ərazidə olub. Gəlin izləyək sürəti. Rayon mərkəzindən uzaq məsafədə yerləşən Surxay kənd və Muranlı kəndlərinə gedib çıxmaq özü bir səbir tələb edir. Yolsuzluq bu kəndlərin aktual problemlərindən biri olsa da, biz sizə bu yaşayış məntəqələrinin digər problemlərindən danışmaq istəyirik. Surxay kənd sakinlərini illərdir içməli suyu maşınlarla gətirir. Bu da onların maddi vəziyyətlərini daha da ağırlaşdırır. İçməli suyu maşınla gətiririk 15 manata. Həftəyə maşın çatmır, ağır aylık. Pul çatdıra bilmir. Sakinler deyir ki, kəndin problemleri sanki zəncirvari olarak bir-birinə bağlıdır. Bəzən içdikləri sudan xəstəliyə yoluxmalar da baş verir. Belə hal baş verəndə isə xəstəni həkim məntəqəsinə aparmaq müşkül məsələyə çevrilir. Çünki nə gedəcəkləri yol, nə də ki xəstəni aparacaqları həkim məntəqəsi var. Tibb məntəqəmiz yox. Xəstəmiz olur, bir tərəfə çıxa bilmirik. Surxay kənd kənd sakinləri deyir ki, ümumiyyətlə bu kənddə heç zaman həkim məntəqəsi olmayıb. Onlar illərdir qonşu Moranlı kəndində yerləşən həkim məntəqəsinə müraciət etməli olublar. Bizim kəndimizdə tibb məntəqəsi yoxdur. Yaxın qonşuyətlərdə bu Moranlıda var idi, onu da ləğv edir. O da yağ verir, ləğv edir, bərbat gündədir. Heç bir həkim gəlmir. Kimə müraciət edir, heç kim gəlib iynə vurmur burada. Nə iynə vuran var, nə həkimimiz var kənddə. Heç birisi yoxdur. Surxay kənd sakinlərinə illərdir xidmət göstərən Moranlı kəndindəki həkim məntəqəsinə üz tutduq. Lakin gördüyümüz mənzərə heç də ürək açan olmadı. Sakinlərin dediyinə görə bu qıfıl nəinki aylarla, illərlə bu qapıda asılı vəziyyətdədir. Moranlı kənd sakinləri də Surxay kənd sakinlərinin qarşılaşdıqları problemləri yaşadıqlarını söylədilər. Uzqar ərazi olduğuna görə biz xəstələrimizi xəstəxanalara çatdıra bilmirik. Bu eseri vaxtı tikilmiş bir binadır. Faaliyyəti demək olar ki, eseri dağılandan sonra bu faaliyyəti dayanıb. Xarabalığı xatırladan bu bina hazırda fəaliyyət göstərən Asif Mirzəyev adına Moranlı həkim məntəqəsidir. Bəli, şəhid Asif Mirzəyev adına daşıyan Moranlı kənd həkim məntəqəsinin durumu olduqca acınacaqlıdır. Belə bir tibb ocağının qapısı açıq olsa da, belə heç bir faydası yox. Həkimlərə ən çox müraciət edən 1-ci Qarabağ müharibəsi qazisi Saməddin İsparov da həkim məntəqəsinin olmamasından ən çox əziyyət çəkənlərdən biridir. Əməliyyat olunmuşam, yaram bu dəqiqə sarıq dəyişirəm, yəni kimə dəyişdirim, hara gedim, Savrovada getməkdən ötürü gələk mən 30 manat taksi pul verirəm hər gün. Məsələ ilə bağlı Space xəbər olaraq təbibə müraciət etmişik. Qurum rəsmiləri tez bir zamanda məsələyə aydınlıq gətiriləcəyini dedilər. Yaqub Mehdioğlu, Vüqar Qalibovoğlu, Ələkbər Salih, Space Sabirabad.